Abşeron polisi bir müddətdə axtarışda olan şəxsi saxlamağa müvəffəq olub. Rayon sakini İlham Qədirov öz xalası oğlunu 50 manat borca görə bıçaqlayıb və məsuliyyətdən yayındığına görə tutulub. Əvvəllər məhkumluq həyatı yaşayan Qədirov cinayəti Müşfiq qəsəbəsində törətdiyini etiraf edib. O, xalası oğlunun yaşadığı evə gəlib və 3 gün qabaq borc verdiyi pulu tələb edib. Məsələni yeyib içdikdən sonra həll etmək qərarına gələn xala uşaqları mübahisədən qaça bilməyiblər. Nəticədə də İlham Qədirov Xəyyim Babayevi bıçaqlayıb və hadisə yerini tərk edib. Fakt üzrə zəruri istintaq tədbirləri davam etdirilir. 50 manat məndən borc pul istəmişdi ki, anam göndərəcək, qaytarıb verəcəm. Mən də 50 manat verdim, üstündən 3 gün keçdi, qaytarıb vermədi. Amma yeyib içimdən sonra dedi ki, yenə 20 manat ver, qaytaranda 70 manat qaytararam sənə. Mən də dedim ki, mən arendam pırıdı, maşınım pırıdı versəm, mənim maşınım əlimdən çıxacaq, çörəyimi qazana bilməyəcəm. Pulu vermədim, o barədə söhüş söydü, yumruq attı mənə, mən də ona yumruq attım, bıçağı çıxartdı, bıçaq əlində boğalaşdıq oyuna, bıçaq girdi ona.